O da bir gələrsən, görərsən qalası tüzdürür. Gəlir 200 minlik qoşundan burdan qısa danışıram. Məğlub olub gedir. Bəs düyün mü? Çıxa bilmir buralara. Düyün mü? Nə məğlub düyün bizi Nadir Şahın əskərlərindən də fədakar elədi. Gəlib dağı daşa çıxmışıq. Hə, oxuca. Aynata deyilə, okula girdi. Ha, okul başladı, o merak. Canın sağ olsun. Tək